Mən Adif Əmiləm, Əmirbek Abdullayev, WebKid 309-cu kursda oxuyuram. Oxuduğum adı Xudaşkir Mədəniyev. Dərs cərəyanları əlavə olub ötədi. Tənc, zor, xəmməsi, çünərli. Kiçikinə buluş, buluş, onca qiynəməz. Kiçikinə avalabısız. Köplə, atqanızda tədən. Kiçikinə yol bələdirəm mən. Kətdə olsam, frontet dəsturçı bulamam. Mən köp yıb qoyursam, soğuk basa keser olamam. Yaxşı qaraşlarım haliyim var. Yani, məktəbə yərməsliyini, kompüter oyları, PUBG. Yaxşı görüm onu. Kaysokat, lavaş. Ayıq bilən gəbləşkən bulam. Ayıq nə nəsini dünə baxı, üstündəki aşı şapu, kalınlıqı aşı çəkəmə. Əgər Harry Potter'ın tayaqıma bərilsə, Branch Orchard'da mən özümə en yaxşı notebook'unu ve kompüterini netken bularım işləşim üçün. Mənə en yaxşı görüyen bayramım yangi yıl. Yangi yılda həmmə qarındaşlarımız gələddən yığıladı. Həmmə qarındaşlarımız görəmiz. Köpüncə ağam Taşkent'da okuydu, işliydi. Əpkəməm Şanda. Bir ağam Taşkent'da köp baradı, özü Şanda'dan işi. 10 yıldan ki mi? 10 yıldan ki özümü bir güçlü, mütəxəssis, proqramist dəftə sonra tamam. Web boyunca.